Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu reşrefil enbiyayı vel murselin vel akibetu lil muttaqin vel udvan ilal zalimin. Rabbi şrahli sadri ve yessirli emri ve ehlul ugdetin min lisani yefkahu kavle emma ba'd. Mühterem Müslümanlar, İlk önce sizi selamlıyorum. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Ama sonra elhamdülillah Ramazan ayı devam edir ve artık sonuncu 10 gündeyiz. Ve biz İmam Es-Senani'nin Subulü's-Selam adlı kitabından oruç bölümünü, oruç kitabını şerh etmeye devam edirik. Ve ahırıncı 46. derste biz götürdük 656 sayılı hədisi ve indi kitabın şerhini kaldığımız yerden devam edeceği. Ve bundan sonra müellif 657 sayılı rivayette deyir ki ve enhuma qalet ve enha qalet es-sunnetu alel-mu'tekifi en la yauda meriden ve la yeshhada cenazete ve la yemesse imrate ve la yubashiraha ve la yakhrucu li hacetin illa lima la budda lahu minhu ve la i'tekafa illa bi savmin ve la i'tekafa illa fi mescidin cami. Ravahu Ebu Davud ve la ba'se bi ricalihi illa enne raciha vakfu ahirihi. Ve ondan, yani Hazreti Ayşe'den artık 5. rivayetti sefer emremse ard arda 5. rivayet de artık Hazreti Ayşe'den rivayet edilir. 657 sayılı hadiste deyir ki, ona göre de müellif ne deyir? Ve enha qalet. Ve ondan rivayet edilmiştir ki demiştir ki yani itikaf eden üçün sünnet olan xəstəni ziyaret etməməsi, xəstəni iadə etməməsi, cənazə namazı, cənazədə şahid olmaması, yəni cənazədə cənazə namazını qılmaması, qadına toxunmaması və onunla cinsi əlaqədə və qadınla cinsi əlaqədə olmaması və yalnız labüd olandan başqa ehtiyacı üçün kənara, məsciddən kənara çıxmamasıdır. Və ehtikaf yalnız oruclu ilə edilir, oruc ola ola edilir və ehtikaf yalnız cami olan məsciddlərdə edilir, məsciddə edilir. Yəni, böyük məsciddlərdə edilir. Böyük məsciddə edilir. Və bu hədisi İmam Əbu Davud rivayet etmişdir və demişdir ki, ricalı pis deyil, yani ricalı ravileri zararsızdır ve yalnız ondan başka ki hadisin ahırı racih olan budur ki, yani tercih etmiştir, racih olan budur ki hadisin ahırı mevguftu, yani mevguf diyerken sahabenin sözüdür, yani. Çünkü mevquf hadis hansı hadisdir? Sahabeden rivayet olunan, yani sahabenin sözü olan hadisdir. Ama evveli tabii ki bu hükmen merfudur. Öyle, niye göre? Çünkü eğer bir sahabe deyirse ki misal için
sünnet olan filan filan əməldi, elə, yəni bunu sünnətə nisbət edərkən bu hökmən mərfu sayılır. Yəni hökmü olaraq Allah Rəsulu sallallahu aleyhi ve sellem'den rivayet edilmiş sayılır. Ve bu hadiste itikafta olan kes üçün edilmesi yasak olan ve icaza olan meseleleri bu hadiste Hazreti Ayşe radıyallahu anha beyan edir. Ve deyir ki ve enha sözüne devam edir müəllif ve enha ayu hadisin təxricini demedim bir dəqiqə. Hadisin təxrici İmam Əbu Davud rivayet etmiştir Sünen kitabında 2473 sayılı rivayetdə ve Əbu Davud demiştir ki gayrə Abdurrahman la yuqalu fihi qalatis sunna qala Abu Davud ja'alahu qawlu Aisha ve hassanahu al-Albani isnaduhu. Yalnız Abdurrahman ki hadisin ravilərindəndir o deməmişdir ki bəs Hazreti Aisha sünnet olarak demişdir. Yəni o sözleri sünnətə, yəni sünnəyə nisbət olarak dememiştir. Yani Abdurrahman'dan gelen Hazreti Ayşe'den rivayet edilmiş olan bu hadis Abdurrahman'dan gelen lafzında orada sünnet kelimesi yani sünne kelimesi geçmir. Yoktur. Ve Ebu Davud demiştir ki bunu yani Ayşe'nin sözü yani mevquf hadis olarak olduğunu beyan etmiştir. Ve Şeyh Albani bu hadisin isnadının Hasan olduğunu qeyd etmiştir. Ve bu hadis İmam Ebu Davud'un infirad ettiği, yani tek olarak rivayet ettiği hadislerdendir. Münferid olarak, tek olarak rivayet etmiştir. Ve bundan sonra müellif İmam Es-Sənani sözünü davam edir ki ve enha eyyu Aişete radiyallahu anha ondan yani Ayşe'den Allah ondan razı olsun. Qalet es-sünnetu alel mu'tekifi en la yauda meriden ve la yeşhede cenazeten ve la yemesse İmra'atun ve la yubashiraha ve la yakhruca li hacetin illa lima la budda lahu minhu mimma salafa ve nahbuhu. Deməli Ayşe'den rivayet edilen rivayette deyilir ki itikafda olan kesin üzerine sünnettir ki yani sünneden olan emellerdendir ki xəstəni iadə etməz. Yəni, hər hansı bir xəstə xəbəri gəlib ona yetişərsə, o onu iadə etməz, yəni onu ziyarət etməz. Həmsinin, əgər məsciddə cənazə gətirilərsə, o cənazədə iştirak etməz. İtikafına davam edər. Və qadına toxunmaz, və onunla cinsi əlaqədə olmaz, yəni etikafda olduğu zaman bunu etməz və yalnız çıxdığı zaman labüd olan ehtiyacları üçün məsciddən dışarı kənara çıxar və onun xaricində oradan çıxmaz. Yəni ehtiyacları xaricində oradan çıxmaz. Və necə ki, sələfdən gəlmişdir ki, bunlar belə etmişlər və ondan yəni, bənzərini etmişlər. Yəni, yalnız ehtiyacı üçün, ehtiyacı olduğu hallarda məsciddən çıxmışdır,
ki bunlar itikafı pozmaz. Hele ama ihtiyaç olmayan meselede çıkılması qadağandı veya yasağdı, edilmesi icazeli değil. Ve bundan sonra müellif sözünü devam edir, deyir ki وَلَا اِتِكَافَ اِلَّا بِسَوْمٍ وَلَا اِتِكَافَ اِلَّا ف۪ي مَسْجِدٍ camiyin. Oruclu ola ola yalnız itikaf edilər və yalnız cami adlanan böyük məsciddə itikaf edilər. Və sonra sözünü davam edir, deyir ki Ravahu Abu Davud və la bəsə bir ricalihi illə ənirracihə vəqfu əxirihi min qavlihimə və la itikafə illə bi savmin illə bi savmin. Deməli sonra sözünü davam edir, deyir ki müəllif nə deyir? Deyir ki bu, yəni itikaf edər, yalnız oruclu olaraq itikaf edər və yalnız cami adlanan böyük məscidlərdə yalnız itikaf edilər. Və bu hədisi imam Əbu Davud rivayet etmişdir. Və hədisin ricalı ləbəsəbihidir, yəni zərərsizdir və yalnız istisna odur ki, racih olan budur ki, hədisin axırı məvqufdur. Yəni, sahabənin sözü əlavə edilmişdir. Yəni, və ya sahabənin sözü olduğunu ifadə edir. Və onun axırı başlanğıc yeri vələ itikəfə illə bi savmin kəlməsindən başlayır. Yəni, axırdakı, yalnız axırdakı iki hissə orası nədir? Mövquf hədisdir. Ki, yalnız oruculu olaraq itikaf edilər və yalnız cami adlanan böyük məsciddə itikaf edilər. Və bundan sonra müəllif sözünü davam edərək deyir ki, وَقَالَ الْمُسَنِّفُ جَزَمَ الدَّرَقُتْنِيُّ اَنَّ الْقَدْرَ قَدْرَ الَّذِي مِنْ هَدِسِ عَيْشَةَ قَوْلُهَا لَا يَخْرُجُ لِهَاجَةٍ وَمَا اَدَّاهُ مِمَّ دُونَهَا اِنْتَهَا. Müsennif demiştir ki, yani müsennif'ten murad yani İbn Hacer el-Asqalani Fethul Bari'de bunu demiştir ki 4. cild 273. sayfədə nə demişdir? Demişdir ki Cezəmət Daraqutniyu ennel qadr allazi min hadisi Ayşətə qavluhu la yaxrucu illə li hacətin və mə əddəxu min mən dunəhə intəhə min Fethul Bari. Deməli İbn Hacer demişdir ki Fethul Bari'də İmam Ed-Daraqutni demişdir ki Hazreti Ayşe'nin sözü olması delalet eden, yani mevquf olması, mevquf hadis olması delalet eden hisse la yahrucu illa li hacetin cümlesinden başlayır. Yani o hisseden başlayarak hadis nedir? Mevquftur. Və hədis, yəni hədisin mərfu olan hissəsi və lə yübəşirəhə olan yerdə bitir. İmam Daraqutninin söz dediyinə görə. Elə? Və ondan sonra gələn hissəsi isə ta axırına qədər nədir? Həzrət Ayşənin məvquf kəlməsidir. Və bunu deməli İbn Həcər müəllif, yəni İbni İmam Sənani Fethul Bari'dən qeyd edir və deyir ki və hunə qalə innə əxirəxu məvqufun və deyir ki, burada, yəni Fethul Bari'də demişdir ki, hədisin axırı məvqufdur. Yəni hədisin əvvəli
merfu hükmündedir. İlə axırı isə məvqufdur. Yəni, sahabənin sözü olmasını ifadə edir. Və bundan sonra müəllif sözünü davam edərək deyir ki, və fihi dəlilun alə ənəhu lə yəxrucul mü'təkifu li şeyin mimmə əyyənəthu həzihir rivayətu və ənəhu əydən la yahrucu li shuhudil cum'ati ve annahu in fa'ala ay zalika batala itikafuhu. Ve bu hadiste bir delil var ki müellif deyir ki bu hadiste delil var ki itikaf eden kes bu hadiste qeyd olunan meselelere göre mescitten kenara çıkmaz. Ne dedi? Orada ne qeyd olundu? Birincisi, xəstə ziyaret etmez. İkincisi, cənazə namazı qılmaz. Üçüncüsü, qadına toxunmaz. Dördüncüsü, qadınla cinsi əlaqədə olmaz. Elə, hansı ki, bu hədis buna dəlildir. Və bu rəvayət də bunu ifadə edir. Və həmçinin buna əlavə olaraq, bunu bu yasakların içine dahil etmək olar ki, həmçinin cümə namazına üçündə çıxmaz. Yəni, etikaf elədiyi yerdə qalar. Etikaf elədiyi yerdə qalar elə və hətta cümənin məcidinə, yəni məcidə, məcidin başqa yerlərinə çıxmaz. Etikaf etdiyi yerdə qalmış olar və cüməni dinləyər və cüməni qılar. Hətta əgər qaldığı yerdən, yəni etikaf üçün qaldığı yerdən kənara çıxmış olarsa, elə o zaman onun etikafı batil olar. Etikafı batil olar. Bax, belə bir hökm əlavə olaraq alimlər bunu etmişlər. Yəni, beşinci bir yasaq kimi bu hədisdə qeyd edilməyən məsələ kimi, bura fikir bir bab kimi, məsələ kimi daxil etmişlər. Və bundan sonra müəllif sözünü davam edərək deyir ki, və fil məsələti xilafun kətirun və ləkinnə əd-dəlilu qayimun ələ mə zəkərnaxu. Və bundan sonra müəllif sözünü davam edərək deyir ki, bəs bu məsələdə çoxlu ixtilaf var. Yəni, ixtilaf nədir? Çoxdur. İxtilaf çoxdur və həmçinin lakin deyir dəlilin üzərində qayım olan bizim zikr etdiklərimizdir. Yəni bizim zikr etdiklərimiz nədir? Dəlilə istinad edir. Yəni çünki hədis nasdır. Zaten bu hədis həsən hədisdir. Baxmayaraq ki İmam Əbu Davud onu tək olaraq yəni münfəridən infirad olaraq rəvayət etmişdir. Lakin hədis nədir? Həsəndir və əvvəli, hədisin əvvəli mərfu hökmündədir, hədisin axırı da məvquf hökmündədir, hansı ki, Həzrəti Ayşə radiyallahu anhanın sözləri kimi olduğudur. Yəni, sözləri kimidir, elə deyək. Və bundan sonra müəllif sözünü davam edərək deyir ki, və əmmə iştirat-ı savmi fəfihi xiləfun əydən. Amma eytikaf edən kəsin oruclu olmasına gəlincə, oruclu olmasına gəlincə, bu məsələdə də ixtilaf, həmçinin ixtilaf vardır. Bu məsələdə də həmçinin ixtilaf vardır. Və həzə hədiyusun Əl-məvqufu dallun ələ iştirətihi və fihi əhədisu minhə fi nəfyi iştirətihi nəfyi şərtiyyətihi. Müəllif sözünü davam edir, deyir ki, bu hədistə, bu məvquf hədistə dəlil vardır ki, dəlildir ki, yəni etikaf edənin oruclu olmasının şərt olmasının dəlili vardır.
bu hədisdə. Lakin başqa hədislər vardır ki, o hədislərdə onun, yəni etikaf edənin oruclu olması şərt deyildir. Yəni oruclu olmasının şərti rədd edilir. Və minhə fi isbatihi və kullu lə yənhədu hüccətən illə ənəl ihtikafə urifə min fiilihi sallallahu aleyhi ve sellem və ləm yətəkif illə saimən. Və həmsinin onun ispat edildiyi, yəni ehtikaf edənin oruclu olmasının yəni ispat edilməsi barədə dəlillər vardır. Ki o dəlillərdən də biri məhz bu mövzu-i bəhsimiz olan Həzrəti Ayşə radiyallahu anhanın hədisidir. Və bunların hamısı hüccət olmasını rədd etməz. Yalnız ondan başqa ki, yəni Allah Rəsulü sallallahu aleyhi ve sellemin əməlindən və örfündəndir ki, etikaf etdiyi zaman, etikafda olduğu zaman yalnız oruclu olaraq etikaf etmişdir və oruclu olmadan etikaf etməmişdir. Allahu Akbar. Yəni Allah Rəsulü sallallahu aleyhi ve sellem nə qədər ki etikaf etmişdir, o zaman etikaf etdiyi zaman həmçinin oruclu olmuşdur, yəni oruç tutmuşdur. Və oruç tutmadan etikaf etməmişdir. Bax belə bu məsələ, yəni bu səbəbdən də ehtimalən bunu Həzrəti Ayşə radiyallahu anha bilirdi və ona görə də hədisə bir növ ziyadə olaraq öz biliyinə istinad edərək, yəni hədisə bir növ məvquf olaraq ziyadə etmişdir ki, yəni etikaf edən oruclu olaraq etikaf etsin. Hətta Ramazan dışında da, Ramazan xaricində də bir kəs etikaf etmək istəsə, o zaman hətta etikafa girdiyi gün və ya günlərdə oruç tutsun. Bax, belə bir hökum ifadə edir. Lakin bu şərt deyil, çünki şərt olmasını ifadə etmir bu hədis. Sadəcə xəbər mənasında bu bəyan olunur. Lakin Allah Rəsulundan, yəni bunun şərt olması üçün qəti bir nas yoxdur. Yəni var rəvayətlər ki, hansı ki, yuxarıda dediyimiz kimi, yəni orada onun şərt olması, yəni oruç tutmağın, etikaf edənin oruç tutması şərt olaraq qeyd olunur. Var rəvayətlər, hədislər ki, şərt olması qeyd olunmur. Yəni oruç tutmadan da etikaf edilməsi mümkündür. Yəni bu da bunu ifadə edir. Və lakin bu barədə çoxlu, belə deyək də, ixtilaf vardır. Və bundan sonra müəllif sözünü davam edərək deyir ki, və itikafuhu fil əşril əvvəli min şəvvəli zahiru ənnahu saməhə və ləm yətəkif illə min səni şəvvəl. Və Allah Rəsulü sallallahu aleyhi ve sellem yəni zahir olan budur ki, Şəvvəldən ilk 10 günündə etikaf etmişdir. Yəni Şəvvəl ayında da etikaf etmişdir və etikaf edərkən orucda olmuşdur. Yəni etikaf edərkən Allah Rəsulü sallallahu aleyhi ve sellem oruc tutmuşdur. Və deməli, Şəvvəlin ikinci 10 günlüyündə də oruc etikaf etmişdir. Və bundan sonra müəllif sözünə davam edərək deyir ki, لأن يوم الإيد يوم شغله بالصلاة والخطبة والخروج إلى جبانة
illa ennehu la yakumu bi mucerredil fiili hüccetun ala şertiyyeti. Çünkü bayram günü o yeni meşgul olmuştur. Neyle? Namaz ile, hutbe ile ve kabirsanlığa gitmeyle, kabirsanlığa çıkmak ile ve bu sebepten de yani onun bu emeli etmesi yani şart olarak hüccet değildir. Yani onu ifade etmir. Mücerred olarak yani itikaf yani itikaflı olmak için mütlak şart olarak oruç tutmağın yani hüccet olmasını ifade etmir. Yani bu o değil. Çünkü Allah Resulü sallallahu aleyhi ve sellem selefilerden yani itikaflı olmaları barədə oruç tutmadan da itikaflı olmaları barədə rivayetler vardır. Bundan sonra sözünü devam ederek deyir ki ve amma iştiratul mescidi fel ekseru ala şartiyyetihi illa en ba'del ulema vel murad min kavnihi camiyen en tuqama fihi salavatu ve ila haza zahaba ahmed ve abu hanife ve qala el cumhur yecuzu fi kulli mescid illa limen telzemuhu cuma. Ama itikafın mescitte edilmesine gelince, yani cami adlanan büyük mescitlerde edilmesine, yani şart olarak orada edilmesine gelince, yani ekseriyetin reyi budur ki, alimlerden ekseriyetin reyi budur ki, şarttır ki, böyük məscidlərdə olsun. Şərtdir ki, böyük məscidlərdə olsun. Yalnız bəzi alimlər onlar demişlər ki, hətta yəni cami adlanması nam murad, yəni cami adlanması orada namaz 5 vaxt namazın qılınmasını ifadə edir. Və bu səbəbdən hansı ki İmam Əhməd, Əbu Hanifə bu görüşdədirlər. Yəni hədisdə məscidin cami olaraq adlanması onu ifadə edir ki, yəni o məscidlərdə ki, etikaf etmək olar ki, hansı ki orada 5 vaxt namaz qılınır. Lakin alimlərin cümhuru, yəni çoxluğu demişlər ki, caizdir bütün məscidlərdə qılınması yalnız ki, cümə namazı qılınmış olsun. Yəni, cümə namazı qılınan məscidlərdə etikaf edilməsi icazəlidir. Bütün məscidlərdə etikaf edilməsi icazəlidir. Bu, cümhurun görüşüdür. Yəni, alimlərin çoxluğunun görüşüdür. Və bundan sonra müəllif sözünü davam edərək deyir ki, Fəstəhəbbə ləhu şafiiyyü əl-caniyyə və fihi mislu ما في الصوم من أنه صلى الله عليه وسلم لم يعتكف إلا في مسجده وهو مسجد جامي ومن الأحاديث الدالة على عدم شرطية صيام قوله وإمام شافعي bunu müstehab görmüştür ki yani itikaf edilmesi cami adlanan böyük məscidlərdə edilsin ki, hansı ki orada 5 vaxt namaz qılınır və orada cümə namazı qılınır. Və həmçinin yəni misal olaraq da Allah Rəsulu sallallahu əleyhi və səlləmin yəni etikaf edərkən oruclu olmasını belə deyək qeyd etmişdir. İmam Şafii yəni müstəhəb görmüşdür. Və itikafın yalnız böyük məscidlərdə olmasına gəlincə bu da cami olan məscidlərdə bunun edilməsidir ki, amma bütün yəni bütün məscidlərdə edilməsinə gəlincə bu barədə yəni bunun şərt olmadığı, yəni
orucun şərt olmadığı və böyük məscidlərin də şərt olmadığı barədə hədislər vardır ki, hansı ki bu barədə gələn dəfəki hədisdə bunu bəyan edəcəyi. Yəni 658 saylı hədisdə bunu inşallah gələn dərsdə götürəcəyi ki, orada hansı ki deyilir ki, yəni oruc tutmaq etikaf edən üçün və böyük məscidlərdə etikaf edilməsi şərt deyildir. Yəni bütün məscidlərdə etikaf edilməsi icazəlidir. Baxmayaraq ki, bu məsələdə də ixtilaf vardır. Müxtəsər bu qədər. Allah bilir. Əs-salamu aleykum və rəhmətullahi və bərəkətuhu.